Hər vaxtınız xeyir olsun. ARB 24-ün canlı efirində iş vaxtına başlayırıq. Xoş gəlmisiniz. Günortanız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərdən öncə anonslarımızı təqdim edirik. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Füzuli, Zəngilan, Laçın və Cəbrayıl rayonlarında olublar. Prezident Laçında Gülə 1 su elektrik stansiyasının açılışında iştirak edib. İşğaldan azad olunan ərazilərdə qoruq və yasaqlıqların bərpası istiqamətində görüləcək işləri Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimovla müzakirə edəcəyik. Azərbaycanla Rusiya arasında avia uçuşlar bugündən etibarən bərpa edilir. Hər iki ölkənin avia şirkətləri Moskva-Bakı marşrutu ilə həftədə 2 dəfə uçuş həyata keçirə biləcəklər. CoronaVac istehsal elədiyi vaksinin effektivlik faizini və müddətini açıqladı. İndi isə saatın əsas xəbərləri. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva fevralın 14-də Füzuli, Zəngilan, Laçın və Cəbrayıl rayonlarında olublar. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva rəsmi Instagram səhifəsində səfərlə bağlı görüntülər paylaşıb. Azərbaycanın ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fonduna indiyə qədər 29 milyon 758 400 manat məbləğ toplanılıb. Həmin vəsaitdən 16 milyon 434 136 manat fiziki şəxslər, 13 milyon 324 263 manat isə hüquqi şəxslər tərəfindən ödənilib. Fonda daxil olan vəsaitin 7 milyon 23 047 manatı artıq xərclənib. Rusiya bugündən etibarən rəsmi olaraq Azərbaycanla müntəzəm aviareysləri bərpa edir. Müvafiq qərar 3 fevral tarixində Rusiya hökuməti tərəfindən elan edilib. Hər iki ölkənin avia şirkətləri Moskva-Bakı marşrutu ilə həftədə 2 uçuş həyata keçirə biləcək. Onu da xatırladaq ki, turistlər üçün Azərbaycana giriş hazırda bağlıdır. Ölkəyə yalnız diplomatlar, qohumları, Azərbaycan vətəndaşlığı olan əcnəbilər, iş icazəsi və ya oturma icazəsi olan əcnəbilər və tələbələr daxil ola bilərlər. Qeyd edək ki, pandemiya səbəbindən ölkələr arasında avia uçuşlar ötən ilin martından etibarən dayandırılmışdı. Pandemiya dövründə nigaha girən şəxslərin sayı bəlli olub. Asan xidmətin yaydığı məlumatda bildirilir ki, pandemiya dövründə 17.887 nigah qeydə alınıb. Bununla da ötən ilin martından bugünə kimi 35.774 nəfərin nigaha girdiyi məlum olub. Ümumi təhsil müəssisələrində direktor vəzifəsinə işə qəbul üzrə elektron sənəd qəbulu başa çatıb. Təhsil Nazirliyindən verilən xəbərə görə, müsabiqədə iştirak eləmək üçün 4.992 namizəd elektron qeydiyyatdan keçib. Onlardan 3.743 nəfəri elektron ərizəsini təsdiq eləyib. Bu say direktorların işə qəbulu üzrə ötən ilki müsabiqələrlə müqayisədə rekord göstəricidir. Bugündən Bakı, Sumqayıt və Abşeronda yerləşən ümumi təhsil müəssisələrinin 5-9-cu siniflərində ənənəvi tədris forması qismən bərpa olunur. Təhsil Nazirliyindən verilən məlumata görə bugün Bakı üzrə 225.692 nəfər, Sumqayıt üzrə isə 27.675 nəfər, Abşeron üzrə isə 29.216 nəfər 5-9-cu sinif şagirdləri məktəbə gediblər. Dövlət qurumlarının əməkdaşları vaksinasiya olunur. İlkin mərhələdə Nazirlər Kabinetinin 32 əməkdaşı peyvənd olunacaq. Qeyd eləyək ki, Azərbaycanda vaksinasiya yanvarın 18-dən başlayıb. İlk olaraq tibb işçiləri, yaşı 65-dən yuxarı şəxslər və risk qrupuna daxil olan digər şəxslər peyvənd olunur. Bugündən də Azərbaycanda COVID-19 vaksininin ikinci dozasının vurulmasına başlanılıb. Yeri gəlmişkən, Azərbaycanda istifadə edilən koronavirus vaksininin effektivliyinin müddəti açıqlanıb. Təbibin Facebook səhifəsində verilən açıqlamaya görə, Türkiyədə aparılan tədqiqatların nəticələrinə əsasən, vaksinin effektivliyi 92%-dir. Vaksinin insanda yaratdığı immunitetin minimum müddəti 1 ildir. Maksimum müddət isə hələ təsdiqlənməyib. Qeyd eləyək ki, Türkiyə kimi Azərbaycanda da vətəndaşlara Çin istehsalı olan koronavak peyvəndidir. Vurulur. Bu arada Rusiya və İran hərbi dəniz qüvvələri Hind okeanında təlimlər keçirəcək. Bu barədə İran ordusunun mətbuat xidməti
bildirib. Qeyd olunub ki, təlimlər fevralın 16-sında başlayacaq. İndoneziyanın Yava adasında torpaq sürüşməsi nəticəsində 20 nəfər itkin düşüb, 14 nəfər ağır yaralanıb. Hadisə fevralın 15-də gecə saatlarında Şərqi Yava əyalətinin Niqetos kəndində baş verib. Təbii fəlakət nəticəsində 8 ev dağılıb. Sürüşmənin davamlı leysan yağışlar nəticəsində baş verdiyi bildirilir. Adadakı bir neçə kəndi də su basıb. Hadisə yerinə polis, ordu və könüllülər cəlb edilib. Və salam, bu saatın əsas xəbərləri idi. Bu arada Ağdamın Xaçın Dərbətli kəndindən görüntülər yayımlayıb Müdafiə Nazirliyi. Birlikdə izləyək. Kənd 1993-cü il iyunun 15-də Qarabağ müharibəsi zamanı Ermənistan ordusu tərəfindən işğal olunub. Yeri gəlmişkən, keçmişdə bu kəndin adı Xaçın Dörbətli olub. Hal-hazırda Xaçın Dərbətli adlanır, əvvəllər isə Xaçın Dörbətli kimi qeyd edilirmiş. Bu arada yuxarı Qarabağda məskunlaşmış Manqol mənşəli Dörbət, yəni Manqolca adı Dörvötdür. Yəni bu tayfa buralarda iki məntəqə yaratmışdı və onları fərqləndirmək üçün biri Xaçın Dörbətli, digəri Cinli Dörbətli adlandırılmışdı. Görünür, yüksək dağlıq ərazilərdə yerləşir, hal-hazırda qar gözə dəyir. Adətən bu kimi görüntülərdə biz qarı az müşahidə edirik. Bir daha diqqətinizə çatdıraq ki, hazırda Ağdamın Xaçın Dərbətli kəndindən görüntüləri izləyirsiniz. Çox gözəl kənddir. Orada bir su hövzəsi gözə dəydi. Mən bilmədim, göldü, yoxsa su ambarıydı. Gölə daha çox bənziyirdi. Davam edirik. Rusiyanın Aeroflot aviyaşirkəti Moskva-Bakı-Moskva marşrutu üzrə xüsusi reyslərin yerinə yetirilməsinə başlayır. Bu barədə Azərbaycan hava yollarından məlumat verilib. Daha ətraflı Azalın mətbuat xidmətinin nümayəndəsi Nərmin Xəlilova danışacaq. Azərbaycanın milli aviyadaşıyıcısı Azal fevralın 17-sindən etibarən Bakı-Moskva-Bakı marşrutu üzrə xüsusi reyslərin yerinə yetirilməsinə başlayır. Uçuşlar həftədə 2 dəfə, çərşənbə və bazar günləri Domodedovo havalimanına yerinə yetiriləcək və həmin reyslərə aviyabiletləri aviyaşirkətimizin rəsmi saytında almaq mümkündür. Nəzərinizə çatdırırıq ki, Bakı-Moskva istiqamətində aviyareyslərə Rusiya ərazisinə giriş hüququ olan və koronavirus infeksiyasının olmadığı barədə arayış təqdim edən sərnişinlər buraxılır. Onu da diqqətinizə çatdıraq ki, Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın qərarına müvafiq olaraq aviyareyslərlə Bakıya gələn bütün sərnişinlər 2 həftə ərzində özünü təcrid şəraitində qalmalıdırlar. Azalın xüsusi reysləri ilə Azərbaycana ölkə vətəndaşları ilə yanaşı, həmin reyslərə Azərbaycan Respublikasında akreditə olunan xarici diplomatik nümayəndəlik və konsulluqların rəhbərləri, əməkdaşları və onların ailə üzvləri buraxılır. Ha belə, valideynlərindən biri, həyat yoldaşı və ya az yaşlı övladı Azərbaycan vətəndaşı olan əcnəbilər, Azərbaycan Respublikasında işləmək icazəsi olan əcnəbilər, ölkəmizdə müvəqqəti və ya daimi yaşamaq icazəsi olan əcnəbilər, həmçinin Azərbaycanın ali təhsil müəssisələrində təhsil alan əcnəbi tələbələr buraxılır. Onu da nəzərinizə çatdıraq ki, bütün sərnişinlər uçuşdan 48 saat öncə alınmış koronavirusun negativ PCR testi haqqında çap edilmiş arayışı təqdim etməlidirlər. Əslində, bununla bağlı vətəndaşlarda bir çox suallar var idi. Artıq bütün suallara da aydınlıq gətirildi. Digər bir məsələyə, çox vacib bir məsələyə keçid almaq istəyərdim. Bugün səhər saatlarından sosial şəbəkələrdə Sumqayıtda bir qrup sürücünün işə çıxmaqdan imtina elədiyi ilə bağlı məlumatlar dərc olunur. Problem nədən ibarət idi? Bu barədə daha ətraflı
Sumqayıt Şəhər İcra Hakimiyyətinin mətbuat katibi Eyvaz Qocayev məsələyə aydınlıq gətirib. Karantin rejimi ilə əlaqədar olaraq marşrut xətlərinə buraxılan avtobusların sayında azalma var idi. Artıq bildiyiniz kimi yuxarı sinif şagirdləri üçün ənənəvi dərslər bərpa olunur, karantin rejimi ilə bağlı digər yumuşalmalara da gedilir. Marşrut xətlərində intensivliyin təmin olunması, eyni zamanda sərnişinlər arasında sıxlığın aradan qaldırılması üçün qeyd olunan marşrut xətləri üzrə avtobusların sayının əvvəlki vəziyyətə qaytarılması ilə bağlı qərar qəbul olunmuşdur. Bu qərarla bağlı sürücülər arasında müəyyən anlaşılmazlıq yaranmışdır, lakin dərhal sürücülərlə görüş keçirilmiş və məsələ öz həllini tapmışdır. Eyvaz bəyə təşəkkür edirik, səsli də olsa məsələyə münasibət bildirdiyinə görə, amma bizdə olan məlumata görə nüanslar ondan ibarətdir ki, bir çox yerlərin açılması ilə əlaqədar Sumqayıtda fəaliyyət göstərən avtobus sürücülərinə qoyulan plan artırılıb. Bu söz-söhbətlərdən ibarətdir və bunun ucubatından bir çox sürücü işə çıxmaqdan imtina ediblər, xüsusən də 10A və 33 sayılı avtobus sürücülərindən söhbət gedir. Buna görə də sərnişinlərin əksəriyyəti yollarda qalıblar, avtobus tapa bilməyiblər. Əslində, problem nədən qaynaqlanır? Bizim bir çox suallarımız var idi. İstəyərdik ki, o suallara aydınlıq gətirək. Planı nəyə əsasən artırırlar? Hansı hesablamalarla artırırlar? Əvvəl plan necə idi? Bundan sonra plan necə olacaq? Təəssüflər olsun ki, bizim verdiyimiz, ünvanladığımız suallar hamısı cavabsız qaldı. Amma nəzərə alsaq ki, efirimiz canlıdır. Verdiyimiz suallara cavab vermək istəyərsinizsə əgər, biz sizi efirdə eşitməyə hazırıq. Amma yenə deyirəm, bu nə sürücülərin suallarının cavablandırılması idi, nə də sərnişinlərin. Ümumiyyətlə, biz bilmirik ki, onlar hansı ortaq məxrəcə gəliblər. Anlaşılmazlıq deyəndə nəyi nəzərdə tuturlar. Əlbəttə. Davam edirik. Xəbər verdiyimiz kimi Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva Füzuli, Zəngilan, Laçın və Cəbrayıl rayonlarında səfərdə olublar. Prezident Laçında Güləbird su elektrik stansiyasının açılışında iştirak edib. Həmçinin Bəsitçay dövlət qoruğunda olub, çaya balıqların buraxılması mərasimində iştirak edib və s. Ümumiyyətlə, bu səfər barəsində danışacağıq. Qonağımız var. Qonağımız Milli Məclisin üzvü Ceyhun Məmmədovdur. Ceyhun bəy, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Studiyamıza. Görüntüləri izlədiyi, geniş video materialı izlədiyi Cənab Prezidentin işğaldan azad edilmiş ərazilərə səfəri ilə bağlı. Sizin də fikirlərinizi bir Milli Məclisin üzvü olaraq eşitmək istəyərdik. Çünki orada bir qoruqda da oldu Cənab Prezident. Orada xüsusi ağaclar əkildi, çaya balıqlar buraxıldı, forel balıqlarından söhbət gedir. Ərazilər yavaş-yavaş dirçəlir, ərazilər özünə gəlir. Bəli, sizin də qeyd etdiyiniz kimi Cənab Prezident səfərdə oldu orada. Burada bir neçə mesaj var idi. Ermənilər bu yerləri dağıtmışdılar ki, Azərbaycan xalqı bir dora qayıda bilməsin. Və eyni zamanda müxtəlif proqnozlar var idi. Mesaj verildi ki, Azərbaycan qısa müddətdə bu əraziləri bərpa edəcək və burada abadlıq, quruculuq işlərinə başlayacaq. Bu çox qürur verici bir hadisədir. Artıq orada Bəsitçayda balıqların suya buraxılması, ağaçların əkilməsi, qorğun bərpa olunması, su elektrik stansiyasının açılması, bunlar onu göstərir ki, razılaşmadan qısa bir müddət keçəndən sonra Azərbaycan bu ərazilərdə dirçəldilmə prosesinə başladı və artıq Cənab Prezidentin Mehriban xanımla bu bir neçənci səfəridir. Burada Cənab Prezidentin özünün güclü iradəsi var, özü birbaşa bu proseslərə nəzarət edir və bu səfərləri edir və buna paralel olaraq qeyd etdi, baş planlar hazırlanır, ayrı-ayrı ölkələrlə danışıqlar aparılır, həm Türkiyə ilə, həm İtaliya ilə, Azərbaycana dost ölkələrlə. İndi bu bizim gördüyümüz ilk layihələr idi və burada biz bir müddət bundan əvvəl daha çox Şuşada quruculuq, aparıcılıq işləri istiqamətində işlərdi. Amma bu baş verənlər göstərdi ki, xeyr, bütün işğaldan azad olunmuş ərazilərdə bu işlər həyata keçiriləcək və orada Cənab Prezident Ağıllı Kənd layihəsindən də Zəngilanın bir kəndindən söhbət açdı və bu onu göstərir ki, qeyd etdiyimiz kimi bizdə çox ciddi bir planlar var, iradə var və prosesə Cənab Prezident özü nəzarət edir və biz növbəti günlərdə yeni obyektlərin, yeni istehsalat müəssisələrinin açılışının yaxından şahidi olacaq.
Cəhəm müəllim, məhz Güləbird su elektrik stansiyası haqqında istərdim bir qədər danışaq. Bu, həm ətraf ərazilərin, həm də ümumiyyətlə digər bölgələrimizin enerji ilə təminatına nə kimi qatqısı olacaq? Çox böyük qatqısı olacaq. Burada mən bir məqamı xüsusilə qeyd etmək istəyirəm ki, bilirsiniz ki, Laçınla bağlı müəyyən əhali kəsimində narahatlıqlar var idi. Mən dünən bir paylaşım etmişdim ki, cənab prezident Mehriban xanım oradadır. Bir nəfər o dəqiqə yazmışdı ki, görən Laçına gedə biləcəklərmi? Yəni, ümumiyyətlə, Laçınla bağlı zaman-zaman müxtəlif polemikalar aparılır. Bu, onu göstərir ki, cənab prezident ora getdi və elə orada ilk biz su elektrik stansiyasını açdıq. Ermənilərin ümumiyyətlə bu Qarabağ ərazisində 30-a yaxın su elektrik stansiyası var idi. İrili, böyük olaraq və bunların çoxunu getdikləri zamanı dağıtmışdılar və bu ərazilərin bugün bizim qarşımızda duran ən mühüm vəzifələrdən biri elektrik təchizatıdır, su, eyni zamanda qaz təchizatıdır və bu su elektrik stansiyasının orada işə salınması, Azərbaycanın bu bölgəyə nəzarəti və orada müxtəlif layihələrin həyata keçirilməsində maraqlı olması və eyni zamanda orada bizim hərbi hissələr, ayrı-ayrı qurumlar, biz gələcəkdə orada müxtəlif istehsalat müəssisələri yaratmaq istəyirik və bu baxımdan bu elektrik stansiyasının fəaliyyət göstərməsi xüsusi önəm daşıyır və biz digər ərazilərdə də zaman-zaman məlumatlarla rastlaşmışıq. Su qovuşanda bu işlər həyata keçirilir. İndi bizim başqa da layihələrimiz var. Yəni, ümumiyyətlə, işlərin görülməsi üçün, əhalinin ora köçürülməsi üçün ilk öncə infrastruktur yaradılmalıdır. Burada işıq enerjisi ciddi rol oynayır və bundan əlavə, bilirsiniz, bu qeyd etdiyi ağıllı kənd, ağıllı şəhər və bir də ən təhlükəsiz, ən ekoloji layihələrdən də söhbət gedir. Bəzi rayonlarda külək enerjisindən, günəş enerjisindən istifadədir. İndi bizim kənd təsərrüfatı ilə bağlı planlarımız var, turizmlə bağlı planlarımız var. Yəni, qeyd etdiyim kimi, biz artıq qısa müddətdə burada dirçəldilmə və həyatın öz axarına qayıtması üçün gərəkən bütün addımları atırıq. Ceyhun bəy, deməli, əraziyə baxanda, xüsusən də Kəlbəcər Laçından söhbət gedir. Biz görürük ki, orada yeni su elektrik stansiyalarının tikilməsi üçün çox mümbit şərait var. O, ərazi bunu deməyə əsas verir. Ola bilərmi ki, gələcəkdə orada tikilən su elektrik stansiyalarının sayı artırılsın, həm insanların işlə təmin olunması baxımından töhfəsini verə bilər. Belə bir ehtimal da varmı ki, orada istehsal olunan enerji xarici ölkələrə ixrac edilsin? Bəli, siz bilirsiniz ki, artıq Azərbaycan bir neçə ildir elektrik ixracı ilə məşğuldur. Hı-hı. Yəni, bizim qonşu dövlətlərə bunu... Gürcüstana səhv etməmsə. Bəli, Gürcüstana və eyni zamanda burada mübadilə də həyata keçirilir digər ölkələrlə bir yerdə. Burada bir neçə mühüm faktor var. Qeyd etdiyim kimi, burada indi müxtəlif rəqəmlər səsləndirilir, amma 30 kiçik, xırda, bəziləri də böyük olan bizim su elektrik stansiyaları var. Və Ermənistanın özünün elektrik enerjisinin bir hissəsi də İndi burada həm kənd təsərrüfatı, həm qidə ilə bağlı, elektriklə bağlı ehtiyacların bir hissəsi Qarabağdan ödənilirdi və ermənilər burada, hətta Kəlbəcərin özündə də, ümumiyyətlə, su ehtiyatları çox olduğuna görə və burada su elektrik stansiyası tikmək üçün geniş imkanlar olduğuna görə bu inşa olunmuşdu. Birinci, Azərbaycan əlbəttə ki, özünün ehtiyacını ödəyəcək və ödədikdən də sonra digər layihələrdə olduğu kimi digər ölkələrə də bu satışı həyata keçirə bilər. Amma burada bir məqam da var ki, biz orada çox böyük quruculuq işləri həyata keçirməyə planlaşdırırıq. Yəni, ağıllı kənd, şəhər, ümumiyyətlə, yeni istehsal məhsələrinin yaradılması və onu da qeyd edək ki, məlum olduğu kimi Azərbaycanla İran arasında Xudafərin su qovşağında da çox böyük bir elektrik su stansiyasının inşası ilə bağlı işlər görülür və bu da bölgədə artıq həm oranın ehtiyacını, həm də gərəkdiyi halda digər ölkələrə də elektrik enerjisinin satışı həyata keçirilə bilər. Cəhəm müəllim, işğaldan azad olunmuş ərazilərdən keçən bir çox bol sulu çaylarımız var. Tərtər çay, Xaçın çay, Həkəri çay və s. Onlar mənbəyini başqa dövlətlərdən götürsələr də Azərbaycan ərazisindən keçirlər. Həmçinin bəziləri Ermənistan ərazisindən də keçərək bizim torpaqlara daxil olur. Zaman-zaman həmin çayların çirkləndirilməsinin şahidi olmuşuq. Monitoring qrupları da elə bunu təsdiq edirlər. Bu istiqamətdə hansı işlər aparıla bilər?
Ümumiyyətlə bilirsiniz ki, bugün Azərbaycan, Ermənistanın Azərbaycana vurduğu maddi mənəvi ziyana görə Ermənistanı məhkəməyə verib və bu prosesi də davam edir. Bununla bağlı zaman-zaman müxtəlif fikirlər səsləndirilir və mətbuatda da xüsusilə Araz çayı ilə bağlı biz bilirik ki, bizim çox ciddi narahatlıqlarımız var və eyni zamanda bu çaylarla da bağlı müəyyən ola bilər ermənilər nəyisə etməyə çalışsınlar. Amma burada məsələ ondan ibarətdir ki, Azərbaycan əsasən prosesi özü nəzarətə götürüb. İndi biz ümumiyyətlə Ermənistan bizə su terroru da həyata keçirirdi. Bizi sulardan məhrum etmişdi. Azərbaycanın bəzi rayonları çox ciddi sınaqla üzə qalırdı. Hətta Tərtərdəki Sərhəng su anbarını Ermənistanın, daha doğrusu Qarabağın xunta rejiminin rəhbəri digər ərazilərə yönləndirməklə bağlı bəyanat vermişdi. Amma bu artıq mümkün deyil. Yəni bunların bir hissəsinin, ümumiyyətlə ermənilərin o zonada, o bölgədə hakimiyyəti artıq yoxdur. Bəli, Ermənistan bəzi şəhərləri ora sərhəddir və Azərbaycan da bu proseslərin hamısını nəzarətdə saxlayacaq və lazım gəldiyi təqdirdə də Ermənistanı məhkəməyə verəcək, bu məsələni qaldıracaq və bugün gərəkən bütün addımlar Azərbaycan dövlət tərəfindən atılır və gələcəkdə də atılacaq. Ceyhun müəllim, siz Milli Məclisdə Cəbrayıl Qubadlını təmsil edən deputatsız. Hazırda Cəbrayıl və Qubadlıda yenidən qurma işləri hansı səviyyədədir? Ümumiyyətlə, həmin ərazilərin planlarına nə daxildir? Burada birinci, ilk öncə demək, baş planlar hazırlanır. Bilirsiniz ki, mətbuata da bu barədə artıq açıqlama verildi. Cənab Prezidentin tapşırığı ilə və nəzarəti ilə baş planlar hazırlanır. İlk öncə biz ermənilərin vurduğu ziyanların aktlaşdırılmasıdır. Videoların çəkilməsi, şəkillərin çəkilməsi bu həyata keçirib. Minaların təmizlənməsi həyata keçirilir. Yəni bizim bütün o bölgələrdə və buna paralel olaraq da məsələn artıq Cəbrayılın özündə yol tikintisinə başlanılıbdır. İşıq xətləri artıq oraya çəkilibdir. Yəni müxtəlif layihələr həyata keçirilir. Burada sadəcə müəyyən mənada proses hansı formada gedir? Yəni biz birinci bu vəhşilikləri aktlaşdırmalıyıq. Ermənistanı məhkəməyə vermək üçün və onların maddi mənəvi vurduqları ziyanı ölçmək üçün. İkinci məsələ minaların təmizlənməsidir. Bu minaların maştabı çox böyükdür. Yəni təkcə Cəbrayılda deyil, bütün işğal olunmuş ərazilərdə zamanında ermənilər bu minaları bastırıblar və oradakı bütün işıq, ondan sonra qaz, su sistemini dağıdıblar. Artıq bizim aidiyyatı qurumlar bütün bu xətlərin bərpası ilə məşğuldurlar. Növbət mərhələdə isə qeyd olunduğu kimi artıq burada ağıllı şəhər, ağıllı kənd layihələrinə başlanılacaq və eyni zamanda yəqin ki, bu yaxınlarda açıqlama veriləcək. Orada yeni istehsalat müəssisələrinin, zavodların, fabriklərin yaradılması ilə də bağlı çox ciddi işlər gedir. Yəni oraya əhali köçəndən sonra onların işlə təminatı məsələsi bizim gündəmimizdə var və onunla da bağlı həm kənd təsərrüfatı ilə bağlı, həm turizmlə bağlı və digər layihələrlə bağlı çox ciddi işlər görülür. Ceyhun müəllim, əhalinin köçürülməsindən danışmışkən, prezident də öz çıxışlarında vurğulamışdı ki, məcburi köçkünlər arasında sorğu keçirilməlidir. Orada veriləcək suallar dəqiq təsbit olunmalıdır. Bununla əlaqədar işlər nə yerdədir? Bu sorğunu hazırda qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi həyata keçirir. Artıq bütün onların rayon şöbələrini, haradakı qaçqınlar və məcburi köçkünlər yaşayırlar. Bu sorğular artıq hamıya verilir. Bilirsiniz, Cənab Prezident bu məsələyə müşavirədə toxundu. Mən onu qeyd etmək istəyirəm ki, burada birinci, oranı bərpa etmək, ora getmək, o oranın dirçəldilməsi üçün çalışmaq bizim hər birimiz üçün müqəddəs vəzifədir. Yəni biz oranı nəinki yerli əhali, digər ərazilərdən də bizim əhalilər gedib orada qurmalı, tikməli, yaşamalıdırlar və zamanla da dövlət buna şərait yaradacaq. Bugün mən özüm də çox insanlarla ünsiyyətdə oluram. İnsanların mütləq əksəriyyəti ora getməyə tələsirlər. Amma bu sorğu da həyata keçirilməlidir. Nə üçün? Məsələn, biz orada məktəb inşa edəcəyik, biz orada bağça inşa edəcəyik, xəstəxanalar açılacaq, zavodlar, fabriklər açılacaq. Biz bilməliyik ki, orada nə qədər insan yaşayacaq. Və burada da Cənab Prezidentin o uzaq görən müdrik siyasətinin nəticəsidir ki, bunu könüllü şəkildə bu sorğular keçirilir. Biz bilək ki, məsələn, Cəbrayılın əhalisi
50 mindən yuxarıdır. Nə qədər ora gedəcək? Misal üçün, mütləq əksəriyyət gedəcək və bu Ağdamda, digər rayonlarda da olacaq. Bu baş planların hazırlanması üçün, oradakı gələcəkdə strukturların yaradılması üçün xüsusi önəm daşıyan məsələlərdəndir. Ceyhun müəllim, çox sağ olun. Təşəkkür edirik. Sağ olun. Suallarımıza ətraflı, dəqiq cavab verdiyinizə görə minnətdarıq. Studiyamızın qonağı Milli Məclisin üzvü Ceyhun Məmmədov idi. Biz Cənab Prezidentin işğaldan azad edilmiş ərazilərə səfərindən danışdıq. Eyni zamanda işğaldan azad edilmiş ərazilərdə yenidən qurma işləri ilə bağlı vəziyyət nə yerdədir? Ceyhun bəy bu suallara cavab verdi. Və o yenidən qurma işləri bitdikdən sonra məcburi köçkünlərin ərazilərə qaytarılması prosesinə start veriləcək. Məcburi köçkünlərin bir çoxu həsrətlə həmin günü gözləyir. Füzulidən olan bir ailənin qonağıydıq. Baxaq görək nələr deyirlər. Füzuli rayonunun ərazisi tarixi, mədəniyyət və memarlıq abidələri, mağara, türbə və çox sayda körpülərlə zəngindir. 29 il erməni işğalında olan bu tarixi, memarlıq və arxeoloji abidələr indi yağı düşməndən azaddır. 30 ilə yaxındır Bakıda məskunlaşan Rəsulovlar ailəsi, füsünkar təbiəti olan Füzulinin işıqlı kəndindəndir. Uzun illərin doğma torpaq həsrəti sona çatdı, deyir ailənin başçısı Tahirxan Rəsulov. Vətən sevgisi ən ülvi duyğudur. Vətən atalarımızın qəbirsanlığı, övladlarımızın dünyaya gəldiyi yerdir. Oğlunu vətən uğrunda şəhid verən Tahirxan Rəsulov deyir ki, Füzulidə ilk ziyarət edəcəyim yer övladımın məzarı olacaq. Yaşlılarımıza da Allah Taala ömür versin. Ömür versin, geçsinlər öz torpaqlarını görə bilsinlər. Və torpaq alınanlar bu ananı mən kiridə bilmirəm. Deyir, gedim görüm ki, balamın qəbiri orada salamatdır. Gəl qurban kəsəyir. Tahirxan Rəsulov deyir ki, Işıqlı kəndində yaşı 1400 ilə yaxın olan nadir ağaclar, həmçinin şərq çinarı olub. Lakin mənfur düşmən təkcə infrastrukturumuza deyil, həm də təbiətə gənim kəsilib. Füzuli, mən deyərdim ki, Respublikada ən məhsuldar torpağı olan rayonlardan biri olub, ən yaxşı havası, əhalisi. Hər bir şəraiti də vardı. Evimiz vardı, həyatımız vardı. Özümüzün həyatda o quyu deyirik də biz su çıxırdı. Buz kimi su. Məsəl üçün xaradenik lazım deyirdi. Ailənin ağbirçəyi Elminaz Şahməmmədova deyir ki, vətəni sevmək imanlandı. Vətəni sevmək sadəcə torpağı sevmək deyil, vətənin daşını, havasını, suyunu sevmək deməkdir. İllərdir o yerlərdən ayrı düşsələr də, Işıqlı kəndini tez-tez yuxularında görüb Elminaz Şahməmmədova. Füzuli əla, qışı təmiz havalı, yaşayış yeri yaxşı, hər bir şəraitimiz barıdı. Füzulinin özünə də yaxın, piyada gedib, piyada gəlirdik. Bax, heylə bir qəşək yeridir. Dedim, şükür Allah, torpaq alındı. Allah prezidentimizin də canını sağ eləsin, şəhidlərimizə rəhmət eləsin, qadilərimizin canını sağ eləsin. Aldılar, şükür. İntihasır bir o var ki, mən biraz çəkəcəkliyəm də. Məsələn, istəyirəm ki, əbimə yox, qalırsanlar. 2020-ci ilin 17 oktyabr tarixində düşmən tapdağından azad olan Füzuli, Azərbaycan ordusunun 2-ci Qarabağ müharibəsində Cənub-Şərq cəhbəsində baş vermiş ən əhəmiyyətli döyüşlərdən biri olub. Füzuli həm də yuxarı Qarabağa gedən nəqliyyat qovşaqları üzərindədir. İşğaldan sonra tikilən və yaxın gələcəkdə istifadəyə veriləcək beynəlxalq hava limanı həm də nəqliyyat qovşağı olaraq böyük əhəmiyyətə malikdir. Hava limanının təkcə azərbaycanlıların deyil, həm də xarici qonaqların Qarabağa rahat gediş-gəlişi üçün əlverişlidir. Davam edirik. Gündəmdə olan maraqlı məsələlərdən biri Azərbaycanda növbəti tədris ilində 7 yeni ixtisasın yaradılması məsələsidir. Təhsil naziri Emin Əmrullayev öz müsahibəsində bununla əlaqədar bəzi fikirlər söyləyib. Onun sözlərinə görə, sabah qruplarının magistratura səviyyəsində yeni olan kiber təhlükəsizliyi, kompüter elmləri, şəhər salma, planlaşdırma, eləcə də digər ixtisaslar yaradılacaq.
bu məsələni müzakirə edəcək təhsil eksperti Qoşqar Məhərrəmov qonağımızdır. Qoşqar bəy, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Deməli, burada magistratura səviyyəsində 7 ixtisasdan, yeni ixtisasdan söhbət gedir, amma sayanda 5 olur, səhv etmirəmsə. Kiber təhlükəsizlik, IT, kompüter elmləri, şəhər salma və planlaşdırma ixtisaslarından danışılır. Digər ikisi hansıdır? Yəni, yəqin ki, o İKT-yə əlaqədar bir sahə olacaq. Yəni, bu hələ ki, elan olunmayıb. Amma hal-hazırda dövrün tələbi xüsusilə də kompüter və onun alt sahələri ilə əlaqədar olan sahələrdir. Məsələn, indi bizim ətrafımızda əhatə olunduğumuz sistemlər necə ki, kompüterlə təchiz olunmuşuq. Həyatımız bizim belə artıq 90% bütün işlərimiz kompüterlə əlaqədardır, İKT ilə əlaqədardır. Və deyək ki, dünyanın müxtəlif ekspertləri, İKT mütəxəssisləri dünyada elə bir sahə olmayacaq ki, o kompüterlə əlaqəsiz olsun deyirlər. Dövrdə ən önəmli bacarığın, hətta dil qədər Cəlalə xanımın sahəsində biz belə toxunaq, dil qədər önəmli olan kompüter dilləridir. Deyək, Java, Plus və s. bu kimi proqramlaşdırma dilləri və bizim ölkəmizdə deyək ki, bu proqramlaşdırma dillərini insanlar öz şəxsi həvəsləri hesabına öyrənirdilər. Yəni, bakalavr proqramlarımız, hətta kompüter mühəndisliyi bakalavr proqramlarımız dövrün tələb etdiyi bilik və bacarıqları, deyək, telefon aplikasiyasının hazırlama bacarığını öyrətmirdi. Amma gözlənilən odur ki, artıq yaxın günlərdə prezidentin bu 2030-la əlaqədar, 2030-cu ilə qədər qarşıya qoyulan məqsədlərlə əlaqədar Təhsil Nazirliyə də bir bənd orada düşür. Təhsil Nazirliyinə belə bir bənd qoyulub ki, orada sosial ədaləti bərqərar edən bir təhsil və İKT ilə həmdən bir təhsil. Belə bir vəziyyətdə də əlbəttə Təhsil Nazirliyi o 2030-a qədər qarşıya qoyulmuş hədəflərə görə belə bir iqtisadi, belə bir deyək ki, təhsillə əlaqədar islahatların olunmağı gözlənilən idi. Və xüsusilə də nazirin qeyd elədiyi məsələlərdən biri də peşə təhsili ilə əlaqədardır. Çünki biz artıq bunu başa düşməliyik ki, ali məktəbə getmək abituriyentlərin və yaxud orta məktəblərin qarşısında həyatda özünə mövqe tutmaq üçün tək yol olmamalıdır. Yəni, alternativləri olmalıdır. Həyatda bir alternativi olan insan, əgər o alternativə çata bilməyəndə, o depresiyaya düşür, hətta intihara qədər gedə bilir. Amma onun alternativləri varsa həyatda, o zaman o peşəyə yönələcək və yaxud elə 9-cu sinifdən qərar verəcək ki, mən niyə aşbaz olmuyum, niyə boyaçı olmuyum, niyə deyək ki, hansısa bir maşının texniki sahəsində mütəxəssis olmuyum. Necə ki, biz Qərbi Avropa ölkələrində sənayinin yaxşı inkişaf elədiyi ölkələrdə bunu görürük, ali məktəbə gedənlərin sayı Azərbaycandan faiz olaraq azdır. Niyə azdır? Çünki insanlar orada peşə məktəblərinə gedib həyatda özünə çox yaxşı yer tuta bilir. 2 il oxuyub dolğun məvaciblə iş həyatına atıla bilir. Amma bizim abituriyentlərimiz hamının da məlumudur ki, hiss eləyirlər ki, mən ya ali məktəbə girməliyəm, ya da dəhşətli bir təzyiq qarşısında qalacam, ya ailəmlə üz-üzə gələcəm, ya da cəmiyyətlə üz-üzə gələcəm. Ona görə mən düşünəm, bu iki qərar da, yəni yeni ixtisasların açılmağı və deyək ki, peşə yönümlülüyün orta məktəblərdə artılmağı çox lazımdır, çox vacib bir addımdır. Hətta mən sizə deyim ki, Amerikada doktorantura IT sahəsində, maşınların öyrənməsi sahəsində doktorantura eləyən bir dostla həmdəm olmuşduq, müsahib olmuşduq. Söhbətimizdə o dedi ki, mən bura doktoranturaya gələndə kodlaşdırmanı yeni öyrənirdim. Amma mənim yeni öyrəndiyim şeyləri Taylanddan gələnlər, Vietnamdan gələnlər, Hindistandan gələnlər artıq bilirdilər. Çünki onlar orta məktəbdə kompüter dərsi deyəndə onlar kodlaşdırma başa düşürdülər. Amma biz hələ ki, o mənada geriydik, amma ümid edirik, tezliklə bunlar öz qaydasına düşəcək. Qoşqar bəy, bu sadaladıqlarımız ixtisaslara əlavələrdir. Bəs ixtisarlar necə, olacaqmı? Sizin fikriniz maraqlıdır. Misal üçün, Azərbaycanda kitabxanaçılıq fakültəsi var. Mən şəxsən subyektiv fikrimi deyirəm, hələ də başa düşmürəm ki, o fakültə niyə var? Bir kitabxanaçının ən böyük özəlliyi dili, ədəbiyyatı yaxşı bilməsidir ki, filologiya fakültəsinin tərkibində də bunu yetişdirmək mümkündür. Hətta bir dəfə Türkiyədən mütəxəssis gəlmişdi, o da dedi ki, mən anlamıram, kitabxanada işləyəcək şəxsdən ötürü kitabxanaçılıq fakültəsi var. Hətta araşdırma aparılsa, orada çalışan əməkdaşların neçə faizi o fakültəni bitirərək həmin peşəyə yələniblər, bəlli deyil. Belə
Bunu artık hesab edirsiniz mi? Əlavə, yəni ixtisar olunacaq bir peşə hesab edirsiniz mi? Və başqa hansı fakültələr sizcə bağlanmalıdır? Bəzi ümumiyyətlə son illərdə onsuz da bəzi ixtisaslar bağlanıb ölkəmizdə. Bunların bəziləri əsaslandırıla bilir, bəziləri isə deyirsən ki, görürsən bunu niyə bağlayıblar? Yəni, məsələn deyək ki, beynəlxalq iqtisadi münasibətlər var idi, dünya iqtisadiyyatı var idi, bir də iqtisadiyyat var idi. Məsələn, baxırsınız ki, bunlar deyək ki, iqtisadiyyat və dünya iqtisadiyyatı. Dünya iqtisadiyyatı iqtisadiyyat fakültəsinin içərisində bir dərs ola bilər, bir semestrdə keçilə bilər. Amma bu bir 4 illik bakalavr ixtisasının adı idi. Və yaxud deyək ki, kitabxanacılıqla əlaqədar arxivləşdirmə deyilən kurslar var, deyək ki, xaricdə. İnsanlar bir illik və ya iki illik kursa gedərək həmin ixtisası tam dərinliyinə qədər yiyələnir ki, artıq kitabxana İKT ilə təchiz olunub onsuz da, kitabı mən necə tapacam, necə verəcəm. Yəni, heç əslində kitabxanaçıların çoxunun dil biliyinə də və yaxud kitabi biliyə də ehtiyacı yoxdur, texniki bir işdir. Yəni, 4 illik bakalavr ixtisasına heç ehtiyac yoxdur və ehtimal ki, onu da bağlanacağı gözlənir. Hansı ixtisas ki, əgər robotlarla əvəz oluna bilir, o ixtisaslara artıq ehtiyac qalmayacaq. Həyatımızın hər tərəfində, bu mənim qoyduğum bir proqnoz deyil. Yəni, həyatımızın hər mərhələsində əgər insanı robot əvəz edə bilirsə, insan o zaman artıq ya peşəsini dəyişdirməli, ya da işsiz qalacaq. Yəni, ona görə də biz insanlara elə şeyləri öyrətməliyik ki, onların deyək ki, çörəyi bundan sonra bir 50 il olsun. Yəni, biz əslində günümüz üçün övladlarımızı hazırlamamalıyıq. Yəni, biz gələcəyə hazırlamalıyıq. Çox maraqlıdır ki, misal üçün, kiber təhlükəsizlik, IT, kompüter elmləri universitetlərdə konkret olaraq bəzi istiqamətlər tədris edilməsə də, müstəqil birliklər var, təhsil ocaqları var ki, misal üçün, mən bir neçəsini tanıyıram, hətta Amerikalılar orada azərbaycanlılara müxtəlif IT ilə bağlı, kiber təhlükəsizliyi ilə bağlı istiqamətləri öyrədirlər və çox savadlı uşaqlar da oradan çıxır. Amma bu doğrudan da lazım idi bizə. Amma gec deyilmi sizcə? Misal üçün, magistratura səviyyəsində öyrənəcəklər, bir neçə ildən sonra yetişəcəklər, onların bildiklərini tətbiq eləməsi, bu biraz zaman almayacaqmı? Xüsusilə kiber təhlükəsizlik, kompüter elmləri bazası olan insanlar o sahədə elm öyrənə bilər. Yəni, kiber təhlükəsizlik bir bakalavr ixtisası deyil dünyanın heç bir yerində. Ona görə də magistraturada olmağı bunun normaldır. Yəni, kompüter mühəndisliyindən məzun olan bir insan, orada deyək ki, gələn il deyək, 4 illik bakalavr məzunları bu ixtisasa magistraturaya müraciət edə biləcək. Əslində, bu yaxşı bir haldır. Gecikmişikmi? Əlbəttə gecikmişik. Yəni, zərərin harasından geri qayıtsaq, kardır deyə bir söz var. Yəni, biz də indi gecikmiş olsaq belə, bu o demək deyil ki, artıq gecikmiş isə heç nə etməyək. Məncə, kiber təhlükəsizlik hətta bankların da artıq varlıq səbəbini itirdiyi bir dövrdə telefonların banka çevrildiyi, aplikasiyaların bütün bank işlərini görə biləcəyimiz bir yer halına gəldiyi dövrdə kiber təhlükəsizlik daha aktual olacaq. Və bütün sistemlər, bütün arayışlar, bütün qəbizlər, bütün transkriplər, yəni o kağız-şuğuz işlərinin hamısı artıq telefonlara gəlir, aplikasiyalara gəlir. Bu dövrdə xüsusilə kiber təhlükəsizliyin qoyulmağı, data elmlərinin qoyulmağı, çünki bu qədər böyük datanı idarə etmək üçün xüsusilə data science çox vacibdir və hal-hazırda bilirsiniz ki, Adana Universitesi ilə Washington Universitetinin bir ortaq proqramı var, magistratura proqramı var. Oraya da xeyli tələb var, müraciət var. Bizim hal-hazırda bir yenə xatırlayıram, bir universitetdə bütün IT kompüter şəbəkələrini quran bir texniki insan var idi. Uzun illərdir o universitetdə işləyirdi. Mən ona soruşdum ki, siz niyə bu qədər elminizi bu universitetdə dərs demək üçün də istifadə etmirsiniz? Çünki siz bakalavrınızda bu ixtisasdır və dərs deyə bilərsiniz. Deyir ki, mənim istədiyim dərsi burada aça bilmirik, zaman alır. Dedim, niyə? Deyir ki, mən istəyirəm ki, telefon aplikasiyası necə düzəldilir tələbələrə öyrədim. Bu dərsin qoyulmağı isə bir neçə şura, bir neçə iclasdan keçdikdən sonra belə bir qərar alınır və hal-hazırda, yəni düşünün ki, kompüter mühəndisliyində oxuyan insanlar bu proqramı öyrənmədən, yəni telefon aplikasiyası düzəltməyi öyrənmədən məzun olurlar, amma dövrün ən önəmli tələblərindən biridir və yaxud oyun yazma. Və yaxud deyək ki, hansısa proqramlama dillərindən ən yenilərini öyrənmə. Qoşqar müəllim, bəli. Mövzu o qədər maraqlı mövzudur ki, saatlarla danışmaq olar, amma təəssüflər olsun ki, vaxtımız burada yekunlaşır. Çox təşəkkür edirik, minnətdarıq. Qeyd edək ki, qonağımız təhsil eksperti Qoşqar Məhərrəmov idi. Biz isə hazırda sizə qəhrəmanımız rubrikasını təqdim edirik. Bu dəfə Babək Ramaldanovdan danışacaq.
Qarabağ torpaqlarının azadlığı uğrunda öz şücayəti ilə yaddaşlara həkk olunan Babək Ramaldanovun elə uşaqlıq arzusu da hərbçi olmaq və vətənə xidmət etmək idi. Bu arzu ilə igidimiz Moskvanın Frunze adına hərbi akademiyasında təhsil almağa qərar verir. Həmin akademiyanı qızıl diplomla bitirən 7 nəfərdən biri də məhz Babək Ramaldanov olur. Ötən ilin sentyabrında vətən müharibəsinə yollanan qəhrəman hərbçimiz müharibənin ilk günündən Murovdağ, Füzuli, Cəbrail və Zəngilan istiqamətində gedən döyüşlərdə iştirak edir. 38 yaşlı komandir vətən müharibəsində xüsusi şücayət göstərərək düşmənə amansız mövqə tutur. Elə həmin istiqamətlərdə də düşmənin atdığı artilleriyaya tuş gələrək şəhidlik zirvəsinə ucalır. Bu Azərbaycan ölkəsini, Azərbaycan bayrağını tarixə yazdı. Uca tutdu, uca elədi. O tarix yazdı, o tarixə düşdü. Babək çox mərd oğul idi, cəsarətli oğul idi. O istədiyi şey nail olurdu. Onun qabağına bir məqsəd qoydu. O məqsədi, o hədəfə mütləq çatmalı idi. Qəhrəmanımız qərargah rəisi olmasına baxmayaraq, vətən müharibəsində də hücum zamanı həmişə öndə olub. Anası Xalidə xanım deyir ki, Babək vətəninin nəinki canından, hətta anasından, övladlarından da çox sevirdi. O özünü başqa sahədə görmürdü. Ancaq deyirdi, mən hərbiçi oldum. Bizdə belədir də, kişi sənəti və həyat yoldaşını özü seçir. Mən ona nə deyə bilərdim ki? Əgər o yolu seçsəyim, hətta indi oğlanları da o yolu seçsə, mən onları heç nə deyə bilmərəm. Elə oğulla, mən ancaq fəxr edirəm, elə oğulla fəxr eləmək olar ancaq. Babək Ramaldanovun bizlərə əmanət qoyduğu iki övladı da var. Onlar da ataları kimi vətənpərvər, cəsur ruhda böyüyürlər. Babək övladlarının həkim olmasını arzu edib. Övladları da deyir ki, yaxşı oxuyub atamızın arzusunu həyata keçirəcəyik. O vətəni çox sevdir. Vətəni sonra, yəni birinci o vətəni sevirdi, çünki onun peşəsi vətənlə bağlı idi. Sonra o, yəni ailəni, atasını, anasını qolunma qaraba çox işləyirdi özünün. Özünün üstündə çox işləyirdi, o maksimalist belə deyək. Şəhidlə bağlı xatirələrini danışan həyat yoldaşı Aygün Ramaldanova da bildirdi ki, sağlığında da özünün igidliyi şücayəti ilə tanınırdı Babək. Elə böyük qəhrəmanlıq göstərərək tarix yazdı qəhrəman şəhidimiz. Ölümü ilə də başımıza tac qoydu Babək Ramaldanov. Bir insan kimi mükəmməl biriydi. Bir həyat yoldaşı kimi çox qayğı keşiydi. Bir dost kimi çox sadiq idi. Deyirdi, incimə. Ancaq mənim üçün əvvəl mənim işimdir, mənim vətənimdir, incim aydın, sonra ailədir. Cəsur döyüşçü Babək Ramaldanov ölümündən sonra Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan bayrağı ordeni, vətən uğrunda və Cəbrailin azad olunmasına görə medalları ilə təltif olunub. Xəbər verdiyimiz kimi, Cənab Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva işğaldan azad olunmuş ərazilərdə növbəti dəfə səfərdə oldular. Söhbət Füzuli, Zəngilan, Laçın və Cəbrail rayonlarından gedir və xüsusilə də Bəsitçay dövlət təbiət qoruğunda ağacların əkilməsi və çaya forel balıqlarının buraxılması xüsusilə bizim diqqətimizi çəkdi. Elə bu baxımdan Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimovla sözü gedən istiqamətdə söhbət edəcəyik. Vüqar bəy, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz studiyamıza. Çox sağ olun. Deməli, bizə maraqlıdır işğaldan azad edilən ərazilərdə, xüsusən də Cənab Prezidentin səfər etdiyi ərazilərdən söhbət gedirsə, xüsusi mühafizə olunan yerlər hansılardır? Varmı belə istiqamətlər? Sualınız aydındır. Ümumiyyətlə, xüsusi mühafizə olunan ərazilər Azərbaycanda bunun bir neçə forması tətbiq olunur. Bu, dövlət qoruqlarıdır, milli parklardır, yasaqlıqlardır və təbiət abidələr. Əsasən, bu formatda olan qurumlarımız bizim fəaliyyət göstərir və yeni istiqamət olaraq Zaqatala dövlət qoruğu dövlət tərəfindən artıq layihə işlənir bununla bağlı ki, həmin qoruğun bazasında
biosfer rezervatı, biosfer qoruğu yaradılsın və bizim Palçıq Vulkanları qoruğunun da bazasında geoparkların yaradılması ilə bağlı birinci vice prezidentimiz Mehriban Xaməliyevanın təşəbbüsü ilə bu istiqamətdə işlər görülür. Qısaca xüsusi mühafizə olunan ərazilərin statusu barədə bu qədər. Bizim işğaldan azad olmuş ərazilərimizdə bu qəbildən olan iki tip bizim qurumumuz var. Orada yasaqlıqlar və dövlət təbiət qoruqları. Dövlət təbiət qoruqlarımız ikidir. Bu Bəsitçay dövlət təbiət qoruğu və Qaragöl dövlət təbiət qoruğu. Dörd yasaqlığımız var. Bu yasaqlıqlarımız Laçın dövlət təbiət yasaqlığıdır. Qubatlı, Arazboyu və Daşaltı dövlət təbiət yasaqlıqlarıdır ki, ümumi ərazisi bizim orada olan xüsusi mühafizə olunan ərazilərimizin ümumi ərazisi 43 min hektar təqribən yaxın ərazini əhatə eləyir. Vüqar müəllim, mən biraz araşdırma elədim Bəsitçay dövlət qoruğu haqqında. 1974-cü ildə yaradılıbmış. Təbii ki, hansısa bir ərazinin yasaqlıq ya da qoruq adlandırılması üçün oranın landşaftı, relyefi, faunası, florası çox böyük əhəmiyyət təşkil edir. İndi orada vəziyyət necədir? Şübhəsiz ki, ermənilər daşı daş üstündə qoymayıblar. Hətta məlumatlarda çox maraqlı bir məqam diqqətimi çəkdi. 100 hektar, Bəsitçay dövlət qoruğunun təkcə 100 hektar ərazisini çinar ağaçları təşkil edilmiş. Görəsən, indi vəziyyət necədir orada? Çox sual düzgün sualdır. Hər bir xüsusi mühafizə olunan ərazi yaradılıqda mütləq onun məqsədi olur ki, nə məqsədlə yaradılır? Bir çox milli parklarımız hansısa nadir bitki və yaxud da heyvan növlərinin qorunması ilə bağlı yaradılıb. Bir çox milli parklarımız var və yaxud da qoruqlarımız var ki, bunlar yaradılır. Sonra subataqlıq bitkilər, subataqlıq quşların qorunması ilə bağlı və yasaqlarımız, qoruqlarımız da var ki, bunlar yaradılır ümumi landşaftın qorunması və o landşaftdan həm də orada olan biomüxtəlifliyin qorunması ilə bağlı. Amma Bəsit çaya gəldikdə Bəsitçay dövlət təbiət qoruğunun yaradılmasında məhz məqsəd orada şərq çinarı deyilən bir çox qiymətli bitki növü var, ağaç növü var. Latın adı Platanus orientalis gedir bu. Dünyada çox nadir olan bitkidir. IUCN-in qırmızı siyahısına salınmış bitkidir və az təbii areallarından biri də bizim Zəngilan ərazisində Bəsitçay hövzəsi boyundadır. O qoruğun ümumi sahəsi 107 hektardır. Qeyd elədiyiniz kimi 1974-cü ildə yaradılıb ulu öndərimiz Heydər Əliyevin təşəbbüsü ilə və həmin ərazidə əsasən qeyd elədiyim kimi şərq çinarı növünün qorunması və orada şərq çinarından başqa digər qiymətli ağac növləri var, növləri də var. Bu qoz, məsələn, təbii qoz meşələri çox azdır Azərbaycanda. Ümumiyyətlə dünyada bu çox azdır. Azərbaycanda Talışda, Lənkəran, Astara bölgəsində birdən məhz həmin ərazilərə təbii qoz meşələrimiz var. Bu təbiət qoruğunun yaradılmasında da əsas məqsəd şərq çinarı və həmin o ərazinin landşaftının qorunması ilə bağlıdır. Qeyd elədiyiniz kimi, bəli, bu işğal nəticəsində həmin dövlət təbiət qoruğumuz çox böyük ziyanlar çəkib. Həmin ərazinin 107 hektarın 85 hektarı sıx meşəyi ərazi olub işğala qədər. Bununla bağlı bizim əlimizdə materiallar da var. Google xəritədən də mətnə götürdüyümüz məlumatlar var və Azərkosmosun bizə verdiyi materialların müqayisədə ilkin olaraq ərazinin 50%-dən çox hissəsi demək olar ki, məhv edilmiş ərazilərdir. Həmin o yaşı 200-300-dən yəqin siz də eşitdiniz Cənab Prezidentin də çıxışındakı səfər eləmişdi ora. Yaşı 100 illərlə ölçülən çinar ağacıdır, qoz ağacıdır, orada dağdağandır və digər qiymətli ağaç kolları məqsədli olaraq məhv edilib. Çox acınacaqlı hallardan biri də o ki, mən orada bir neçə dəfə olmuşam monitorinqlərdə özüm iştirak eləmişəm. Təkcə kəsib götürmürlər. Kəsib götürürlər aydın da hansı ehtiyacını ödəməyə. Amma onu götürüb yandırılması, həmin meşələrin yandırılması, o çox illik, uzun illik ağacların bizim təbiət abidələrimiz sayılan ağacların köklərin hətta yandırılaraq məhv edilməsi bu bizim yenə fondumuza vurulmuş ən böyük zərərdir əlbəttə. Vüqar müəllim, mənə bir sualın cavabı maraqlıdır. Cənab Prezident niyə görə məhz Bəsitçay qoruğundan başladı səfərə? Hətta orada şam ağacları əkildi, paralel olaraq Bəsitçay idi, səhv etmirəmsə, forel balıqları buraxıldı.
Dediğim gibi çok unikal bir meşelik korunur hemen devlet tabiat koruğunda. Çınar meşeliği korunur ve hemen meşeliğin hemen bu cür berbat hala salınması yakin kronikadan siz de göreceksiniz. Orada hem yandırılıp hem məqsədli kesilip dediğim gibi. Cenab-ı Prezident elbette ki bu maraqlandırmaya bilmez ve hemen razilerin təbii bərpası istiqamətində dünən Ali Baş komandanımızın iştirakıyla artık ilk adım atıldı. Qorğunlu sanitar zonası ile mühafizə zolağında artık hem Şərq Çınarı, Şam yox, Şərq Çınarı növünə ait olan edifikator növü, hansı ki qorğun yaradılması məqsədlərinin növün qorunması olub, ona ait toxum səpildi ve tinglər əkildi. Ve bu növbəti dövrdə de bu təbii bərpaya dəstək layihələrimiz devam etdiriləcək ve qeyd olunan ərazi Bəsit çayla Araz boyu dövlət təbiət yasaqlığının arasında olan bir ərazidir ve gelecek planlarımızda da bu iki xüsusi mühafizə olunan ərazini dövlət təbiət yasaqlığı ile Araz boyu təbiət qoruğu Bəsit çayın birləşdirilərə Milli Park veya da ki digər xüsusi statuslu bir qurum kimi birləşdirilərə idarə olunmasının tətbiq olunması bununla bağlı biz beynəlxalq konsultantlarının özümüzün beynəlxalq üzvü olduğumuz beynəlxalq konvensiyaların mütəxəssislərinin müzakirələr aparırıq. Yuqar bəy, digər qoruqlar Qaragöl dövlət qoruğu, Qubadlı, Laçın, Daşaltı, Araz boyu təbiət qoruqları və yasaqlıqları var. Bunlarla əlaqədar əlavələriniz varsa, buyurun. Mən qısaca deyə bilərəm ki, əsasən monitoring işləri aparılır hazırda. Bəsit çayda qeyd elədiyimiz Araz boyu dövlət təbiət yasaqlığında və bizim Daşaltı dövlət təbiət yasaqlığının şuan altında bilirsiniz ki, həm müharibə dövründə orada çoxlu yangınlar o fosforlu bombaların atılması ilə həm də ki ondan əvvəlki dövrlərdə qiymət ağaç yol cinslərinin kəsilərək götürülməsi, məhv edilməsi. Bu üç istiqamətində artıq monitoring işlərini aparmışıq. Bilirsiniz, orada təhlükəsiz məsələləri həll olunmuş əraziyə bizim buraxılmamıza imkan verildikcə biz bu işlərə başlayırıq. Qeyd elədiyim kimi ilkin qiymətləndirmələr var bu Azərkosmosun verdiyi imkanlardan o şəkillərinin ilkin və hazırki dövrün müqayisəsi. Amma daha dəqiq rəqəmlərin çıxarılması, durulmuş ziyanın ölçülməsi üçün yerdə monitorinqlərin aparılması. Bu da bağlıdır, qeyd elədiyim kimi, ora girişin, yəni ki, bu ünləmə təhlükəsiz məsələrindən olub-olması. Bizə icazə verildikcə, biz arazilərə gedib monitorinqlər aparırıq, qeyd elədiyim üç qurumda aparılır. Növbəti də olaraq, əlbəttə ki, həm Qaragöldə, həm Laçın, həm də ki, Qubadlı yasaqlıqlarında bu monitoring işləri imkan veriləndə ki, arazi artıq getmək olar. Tərkəs məsələ həll olunduğundan sonra biz gedəcəyik əlbəttə. İşğaldan azad olunmuş torpaqlarımızda axan çaylara yenidən sahibləndik. Xaçın çayı, Tərtər çayı, Qarqar çayı, Həkəri çayı, Oxçu çayı, Mil və Qarabağ düzlərinin suvarılmasının vaxtilə çox böyük rola malik idi. Bu və adını çəkmədiyimiz digər çaylar, su anbarları Azərbaycanın ümumi su ehtiyatları fonduna nə qazandıracaq? Bəli, çox maraqlı sualdır xanım. Bilirsiniz ki, Azərbaycan az sulu ölkələr siyasındadır. Və suyumuzun, mövcud su ehtiyatlarımızın da 70% qədəri Azərbaycanda yox, Azərbaycandan kənar, həm sərhəd ölkələrin ərazisində formalaşan ehtiyatlardır. Məhz bu baxımdan Qarabağda olan zəngin sularımızın bizim su ehtiyatlarımıza, onun artırılmasına çox böyük, əlbəttə ki, müsbət təsir olacaq. Və qeyd elədiyiniz çaylar hamısı, əksəriyyəti çox sulu çaylardır və onların su ehtiyatları əlbəttə ki, məqsədli olaraq istifadə olunacaq. Bu kənd təsərrüfat sahəsinin inkişafına çox böyük 100 min hektardan ərazilərin suvarılması məhz həmin o su ehtiyatlarımızdan, həmin o çaylardan, orada olan mövcud anbarlarımızdan və planlaşdırılan orada su anbarlarının tikintisi də planlaşdırılır. Onların hesabına əlbəttə ki, çox geniş ərazilərimiz artıq suvarıla biləcək. İndi konkret rəqəmləri deməkdən çəkinəcəm, çünki bununla bağlı biz başlamışıq artıq monitorinqlərə ki, bizim orada olan çaylarımızın, bilirsiniz, 30 il öncəki məlumatlardır, 30 ildir biz orada olmamışıq, 30 ildir bizim orada hansısa tədqiqatlar, monitorinqlər aparmaq imkanımız olmayıb. İndi artıq orada monitoring işlərinə başlanılır ki, bizim ehtiyatlarımızın qiymətləndirilməsi istiqamətində nə qədər suyumuz var və bu sudan səmərəli istifadə etmək üçün gələcəkdə hansı adımlar atılmalıdır. Vaxtımız varsa mən digər bir məsələyə sizin diqqətinizi çəkmək istəyərdim ki, orada bir neçə çayımız var ki, Oxçu çayı, Bərküşad çayı və Arazın birisi ki, Ermənistan ərazisindən keçən hissəsi məqsədli və yaxud da ki, hər hansısa bir səbəblərdən çirkləndirilir və bununla bağlı biz bütün
Ermənistan tərəfindən keçən ümumiyyətlə transsahil çaylarımızda bu çaylarda olan vəziyyətin, suyun vəziyyətin, keyfiyyət göstəricilərinin monitoringini aparırıq və bu məsələ nəzarətdə saxlanılır. Mən sizə ilkin olaraq aparılan monitoring götürülən su analizlərinin, torpaq analizlərinin nəticələrini deyə bilərəm ki, həmin çaylarımızda əsasən Oxçu çay və Bərgüşad çayda ağır metallardır, orada sulfat iyonlarıdır, nitrat iyonlarıdır, hansılar çox təhlükəli bunlar maddələrdir canlıların sağlamlığı üçün, əsasən insan sağlamlığı üçün. Miqdarı bəzən 10 dəfələrlə çoxdur. Artıq bu cür nəticələrimiz var və gələcəkdə də bu monitorinqlə mütləq davam etdirilməlidir ki, müxtəlif beynəlxalq təşkilatların imkanlarını istifadə eləməklə bu qarşı tərəfin qarşısında qalıraq ki, bu cür çirklənmələr var, çaylarımızın çirklənməsi var. Bilirsiniz, o dediyim ki, çayın çirklənməsinin səbəbləri aydındır orada. Mis molibden zavodudur, mis emala zavodlardır və onların tullantı suları axıdılar olar çirkləndirir. Amma bu ağır metallar oradan gələn müxtəlif ağır kimyəvi maddələr həm ətraf mühitimizə, həm də orada ətrafda yaşayan insanların və digər canlıların sağlamlığına birbaşa mənfi təsir göstərən amillərdəndir. Çox sağ olun, Vüqar bəy. Təşəkkür edirik, Vüqar bəy. Sizə bol oksigen, təmiz su arzulayırıq, var olasınız. Çox sağ olun, hər birimizə. Belə, qeyd edək ki, studiyamızın qonağı Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov idi. Birazdan yenidən görüşərik. Thank you.